ve kederle dolu bir ayın başlanması ərəfəsindəyik. O ay ki, bu ayı İslam cəmiyyətində, İslam aləmində məhşur eləyən Həzrəti İmam Hüseyin əleyhissalamın və 72 şühədanın şəhadəti baş vermişdi bu ayda. Və bu hüzünlü və matəm günləri münasibəti ilə əvvəla başda ağamız, Mövlamız, İmam-ı Zəmana və cəmi Əhl-i Beyt sevərlərə baş sağlığımızı ərz edirik. Və inşallah bu gündən etibarən Aşura gününə qədər bu məkanda Məhərrəm məclisləri təşkil olunacaq, əzadarlıqlar olacaq və eyni zamanda Aşura günü də qeyd olunacaq, Allah qoysa məscidimizdə. Və bir istəyirəm elanı nəzərinizdə çatdırım, məclisin vaxtı ilə bağlı bugünkü saat 9-un yarısına nəzərdə tutulmuş məclis sabahlarım Allah qoysa saatların 1 saat geri çəkilməyi ilə vaxtında dəyişiklik olacaq. İnşallah elə şam namazından sonra bura cəm olacaq. Yəni təxminən 8-in yarısı inşallah məclisə başlayacaq. Və bir xahişim də məxsusən xanımlarımızdandır ki, orada uşaqların sakitçiliyinə riayət eləsinlər. Həm hörmətli qonaqlarımız var burada, Hacı Mirkazım, Seyyid Mirkazım ağa və eyni zamanda Mərsiyəxan qardaşımız var ki, onların çıxışları zamanı maneçilik törətməsinlər, fikir yayğınlığına səbəb olmasınlar və inşallah ilahi kəlamla bugünkü tədbirimizi, bugünkü əzadarlıq məclisimizi açıq elan edirik. Salavat Muhammed və Ali Muhammed. Allahümme salli ala Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leyletil qadr. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ لَيْلَةُ الْقَدْرِ خَيْرٌ مِّنْ أَلْفِ شَهْرٍ تَنَزَّلُ الْمَلَائِكَةُ وَالرُّوحُ فِيهَا بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي
دين لكم دينكم ولي دين صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلوات محمد اللهم صل على محمد İndi isə çıxış üçün sözü veririk ilahiyyatçı alim Seyyid Hacı Mir Kazım ağaya. Kərbəla şəhidləri, cəm İslam şəhidlərinin istirahat ruhları haqqında salavat zikr eləyək. Bismillahirrahmanirrahim və bihi nəstəin və huvə xeyru nasirin və mu'in. Muharrem ayədi İmam Hüseyin əleyhissalam bu ayda öz əhli əyalı ilə İslam dinin qorumaqdan ötürü qiyam eləyibdi. Mənim neçə illərdir adətim budur ki, çalışıram İmam Hüseyin əleyhissalamın sözləri ki var, buyurubdur, yol boyu, səfəri boyu, qiyam boyu və Aşura günü axır ləhzələrində çalışıram o sözlə imam bizə nə demək istəyirdi, hansı dərsi almaq olar imamdan, onları biraz araşdırım. Bu gündə istəyirəm İmam Hüseyin əleyhissalamın 4 yerdə, 4 həssas yerdə sözlər ki buyurub, onları məhzərinizə çatdırım. Çox diqqətli olun ki, ağa orada bizə nə dərs demək istəyibdir. Birinci həssas yer, İmam əlbəttə çox yerdə sözlər buyurub, çox yerdə insanları ayıltmağa çalışıb, hadisələrin nəyə işarə olduğunu göstəribdir. Mən əsas bu 4 həssas yerdən yapışmışam. Birincisi Mədinədə idi ki, hələ Mədinə cəmaatının xəbəri yox idi Muaviyyənin ölümündən. Yezid Məl'un məktub yazmışdı Vəlidə, Mədinənin valisinə. Bunları hamısını eşitmişsiniz də, bir də təkrar eləyirik. Vəlidə məktub yazmışdı ki, İmam Hüseyin əleyhissalamdan beyət alsın. İmam Hüseyin əleyhissalam gəldi məclisə, beyət məsələsi ortaya gələndə, hətta sərt şəkildə Mərvanla rəftar elədi, sərt cavab verdi ona. Üzün tutdu Vəlidə, əvvəlcə özünü tanıtdı, sonra Yezidi tanıtdı. Buyurdu ki, biz Əhl-i Beyt, Peyğəmbərin Əhl-i Beytiyik. Bizim evimizdə vəhiy nazil olub. Peyğəmbər bizdəndir və gətirdiyi vəhiy bizim evdə nazil olub. Bizim evimiz və yaxud bizik mələklərin gəlib getdiyi yer. Allah Taala bizlə başlayıbdı dünyanı və Allah Taala bizlə xətm eləyəcək dünyanı. Amma əvvəl özün tanıtdı, sonra amma Yezid rəculun fasiqun şaribul xəmr, bir dənə fasıq kişidir, açıq aşkar içki içir, məst edici içkilər tənavül edir və nəfsin bir adamı öldürməyi ki haramdır, onun qatilidir. Yəni öldürülməsi haram olan insanların, yəni müsəlmanların qatilidir, açıq aşkar fisq-fucur əhlidir. Bu sözləri deyəndən sonra uzundur sözlər.
Amma əsas etibarı ilə bunları deyirdi ki, bu sözləri deyəndən sonra və buyurur ki, və misli mənim misalımda olanlar, mənim kimi olanlar əsla və əbəda la yubayu misləh, mənim kimilər onun kimilərə beyət eləməzlər. Yəni, hər kəs mənim kimi düşünən ola, mənim kimi dindar ola, bizlərdən ola ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi dinin dindarı ola, Yezid kimi fasik, şaribul xəm, içki içən və fisq-i fücur eləyən, açıq-aşkar günah eləyən adama beyət eləməzlər. Demədi ki, mən Yezidə beyət eləmərəm. Buyurdu ki, ta dünya qutarana qədər, qiyamətə qədər mənim kimi nə qədər insan olsa, onun kimi insana beyət eləməz. Hər kəs Yezid kimi olsa, kim özünü Hüseynçi sayır, ona beyət eləməz. Birinci sözü Mədinədə bu oldu. Sonra ayrıldı, oradan gəldi, qərara tutdu ki, Məkkəyə getsin. Gəldi Məhəmməd Hənəfiyyənin yanına, qardaşı idi. Qardaşı buna məsləhətlər verdi, qardaş, bəlkə getməyəsən, səni öldürərlər, sənə pənahgahı yoxdur filan. Ağa da buyurdu ki, and olsun Allaha, əgər dünyada nicatım və pənahım olmasa, yenə də mən Yezidə beyət etməyəcəyəm. Bu, Mədinədə olan hadisə. Gəldi Məkkəyə, Məkkədən də rahat qoymadılar ağanı, çıxmaq istəyəndə yenə də xütbə irad elədi. Dedi ki, ikinci həssas yer həmən Məkkədir. Çıxdı, xütbə dedi ki, uzun xütbədir, hamısını demək istəmirəm. Dedi, ölüm belə bir şey deyil. Ölüm, insan, Adəm övladı üçün cavan qız uşağının boyunbağıya olduğu nisbət kimi, yəni boyunbağını necə ki boynuna salar, Bəni Adəmin də, Adəm övladına da ölüm o cürdür. Daim boynundadır. Anadan olanda salıblar boynuna ki, sən öləcəksən. İndi ki öləcəksən, nə yaxşı, yaxşı yolda öləsən. Hər kəs qanını bizim qanımıza qatmaq istəyir. Hər kəs qanını İslam yolunda, din yolunda vermək istəyir. Hazır olsun, sabah mən yola düşürəm. Bu da ikinci həssas yer. Üçüncü həssas yer Hürrlə görüşmək yeridir. Ki orada İmam Hüseyin əleyhissalam bildi ki, artıq mən Kufiyə deyil, Kərbəlaya getməliyəm, şəhid olmalıyam Hürrlə üzləşəndən sonra. Orada da ağam 1000 nəfər Hürrün adamı idi, qoşunu idi, ağanın da qoşunu böyük idi, çox idi. Orada da ağa 2 dənə xütbə dedi. Birin 2 qoşun bir yerdə olanda dedi, birində öz səhabələrinə buyurdu. Öz səhabələrinə buyurduğu yerdə dedi ki, biz şəhadətə gedirik və bu yolda şəhid olacağıq. Hər kəs şəhadətə hazırdır, bizlə getsin. Hər kəs şəhadətə hazır deyil, elə burada tamamlasın səfərin. Rəvayətlər yazırlar ki, 2 dəfə İmam Hüseyin əleyhissalamın başından, ətrafından insanlar dağılışdılar. Bir dəfə həmən o yerdə Hürrlə görüşdüyü yerdəydi, 10-10, 20-20, 5-5 cəmaat dağılışdılar. Bildilər ki, artıq bu şəhadətdir. Şəhadəti səadət görməyənlər getdi. O adamlar ki, şəhadəti səadət bilmirlər, o adam ki, dünyanı dinə və axirətə üstün bilirlər, o adamlar çıxdılar, getdilər. Bu da bir həssas yerdir. Və 4-cü həssas yer sonuncu, yəni Aşura günü İmam Hüseyin əleyhissalamın tamam ətrafından insanlar gediblər, şəhid olublar. İmam tək qalıbdı, gəldi qoşunu
üzbəüz diyanan qoşunu moizə elədi, alınmadı, nəsihət elədi, alınmadı, tövsiyə elədi, alınmadı. Nəhayətdə ağa buyurdu ki, İnnəd-də'iyyəbnəd-də'i, bu haramzadə oğlu haramzadə məni iki şeyin arasında ixtiyar sahibi qoyubdu. Ya qılıncı seçməliyəm, qılıncla ölməyi seçməliyəm, ya da zilləti seçməliyəm. Heyhat minnəz zillə. Amma zillət bizdən uzaqdır. Biz zilləti seçməliyik. Qılıncla doğranmaq zillətdən daha yaxşıdır. Bu dördüncü həssas yerdə buradaydı. İmam Hüseyin əleyhissalamın istər Mədinədə, istər Məkkədə, istər Hürrlə görüşdüyü yerdə və istərsə də Aşura günü buyurduğu sözlərinin içindən 4 dənə şey çıxır. Biri həyatla ölümdür, biri də izzətlə zillətdir. O yerdə ki, Mədinədə buyurdu, ma yubayu misləh, misli ma yubayu misləh, mənim kimisi onun kimisinə beyət eləməz. Bu izzət zillət məsələsidir. Məkkədə ki dedi, hər kəs qanını vermək istəyir bu yolda gəlsin, bu ölüm dirim məsələsidir. Hürrlə görüşəndə dedi ki, biz şəhadətə gedirik, ölüm dirim məsələsidir. Və axırda ki, Kərbəlada Aşura günü son ləhzələrində dedi ki, bu haramzadə oğlu haramzadə məni iki şeyin arasında ixtiyar sahibi qoyub, qılıncla zillət arasında, bu həm ölüm dirim məsələsidir, həm izzət və zillət məsələsidir. Qur'an-ı Kərimdə bir dəstə ayələr, 3 yerə bölür Qur'an-ı Kərim. Bir dəstə ayələr var, deyirlər ki, izzət Allaha məxsusdur. İzzət məxsusdur Allaha, izzət üstündə, yəni əzizlik. Əzizlik yalnız Allaha məxsusdur. Allahdan başqa kimsə deyə bilməz ki, mənim izzətim var. Allahdan başqa kimsə izzət uğrunda, izzət üstündə dava eləyə bilməz, iddia eləyə bilməz. Bu bir dəstə ayələr. İkinci dəstə ayələr var, deyir ki, İzzət Allaha məxsusdur, onun peyğəmbərinə məxsusdur və möminlərə məxsusdur. Burada çoxaltdı. Həm birincisində deyirdi, yalnız Allaha məxsusdur, ikincisində deyirdi, Allaha, onun peyğəmbərinə və möminlərə aiddir. Münafiqlər də bilməzlər bunu, başa düşməzlər. Bu ikinci dəstə ayələr. Üçüncü dəstə ayələrdə buyurur ki, Qulillahümmə malikəl mulk, tu'til mulkə mən təşa və tənzi'ul mulkə min mən təşa və tu'izzu mən təşa və tuzillu mən təşa. İzzət Allahındır. Hər kəsi istəsə izzətli eləyər, hər kəsi istəsə zəlil eləyər. Allahın istəyindən asıdır. Əlbəttə Allahın istəyinin zəminin də biz öz içimizdə hazırlayırıq. Buradan məlum olur ki, izzət iki növdür, əzizlik iki növdür. Bir növü zatən Allaha məxsusdur, zatı izzətdir. Bir də ətai izzətdir, yəni Allah Teala kimi istəsə o izzəti əta eləyə bilər. Necə ki, İmam Hüseyin əleyhissalama əta eləyibdir, 14 əsrdir. Bax belə, o adamlar ki, ata-anasını tanıyırlar, o adamlar ki, Əhl-i Beyt yolundadılar, o adamlar yığışırlar Fatimə-i Zəhra salamullahi aleyhanın ətrafına, bu cür sizin kimi Hüseyin deyirlər, bu cür Fatimə-i Zəhra salamullahi aleyhaya başsağlığı verirlər. Xoş o anaların halına ki, sizin kimi bəxtəvər oğullar böyüdüb, başa çatdırıbdır. Əvvəllər qabaqlar, yəni indi bilmirəm, görməmişəm, əvvəllər elə ki, ayağa duranda analarımız deyərdi ki, bala ayağa duranda denən ya Əli, belə öyrədirdi. İndi də öyrətsələr yaxşıdır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün sübh namazında danışırdı, dedi ki, mən dünən axşam yatmışdım, Həmzə əmimi gördüm yuxunda. Dedim ki, əmican, orada vəziyyət necədir? Həmzə dedi ki, əmim dedi ki, burada vəziyyət çox çətindir. Amma 3 şey adama yaxşı kömək olur. Peyğəmbər deyir bunu. 3 şey adama yaxşı kömək olur. Birincisi, Əli əleyhissalama məhəbbət bəsləmək.
Hələ Peyğəmbər var idi. Əli əleyhissalama məhəbbət bəsləmək adama çox yaxşı kömək olur. Bəli, o ana ki, öyrədib də öz balasına bala ayağa duranda 1-2-3 demədənən ya Allah, ya Əli, xoş o balanın da halına, xoş o ananın da halına. İkincisi deyir salavat demək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Hədis varımızda hər kəs bir salavat desə, günahından bir zərrə də qalmaz. İkincisi o adamın dadına çatır və üçüncüsü də susuza su vermək adamın dadına çatır. Susuza su vermək, teşnə adama, susuz adama su vermək adamın dadına çatır. Bəli, Allah Teala izzəti veribdi İmam Hüseyin əleyhissalama. Neçə əsrlərdir, hələ də deyilir, hələ də davam olunur. İndi bu zillətdən, izzətdən ki danışdıq, qürbətlə, yəni qəribliklə zillət dəyişik düşməsin. Elə bilməyin ki, elə bir nəfər qərib oldu, o elə zəlildi. Yox, qəribliklə zəlillik ayrı-ayrı şeylərdir. Qəriblik bir başqadır, ola bilər ki, adam qərib olsun, amma izzətli olsun, zillətdə olmasın. Həzrət-i Müslimdən qəribimiz yoxdur ki, Həzrət Müslim bir vaxt girdi, Küfə məscidində namaz qıldı, 18.000 adam beyət eləmişdi, 18.000 adamın rəhbəri idi, amma gəldi, namaz qıldı, namazdan çıxanda baxdı, gördü ki, arxamda cəmi 30 nəfər qalıb. Küçəyə çıxanda baxdı, gördü, 10 nəfər qalıb. Biraz da gedəndən sonra baxdı, gördü ki, bir nəfər də qalmayıb. Hani İbn Ürvə də tutulmuşdu, onun evində qalırdı. Tutulmuşdu Hani İbn Ürvə, çıxdı məsciddən, heç yerdə qalası yeri yoxdur, Küfənin küçələrində gəzir. Heç adamı yoxdur, heç bir evi yoxdur, mənzili yoxdur. Gəldi, gördü bir yerdə oturacaq var, gəldi, oturdu orada, içəridən bir dənə qadın çıxdı, dedi ki, ay kişi, burada niyə oturmuşsan, bura mənim qapımdır, dedi, anacan bir su ver mənə. Gətirdi, xanım su verdi ona, bir müddətdən sonra çıxdı, baxdı, gördü ki, yenə də oturub burada, dedi, ay Allah bəndəsi, çıx get evvə. Girdi içəri, bir müddətdən sonra çıxdı, baxdı, gördü, yenə oturub, dedi ki, ay Allah bəndəsi, get ailövün yanına. Onda bir dəfə evvə dedi, bir dəfə ailövün yanına dedi. Onda Həzrət Müslim dedi ki, mənim nə evim var bu şəhərdə, nə ailəm var. Onda o xanım ki, adı Tueydi, soruşdu, bəs sən kimsən ki, belə qəribsən? Çox çətindir ha, elə belə mən danışıram, siz də eşidirsiniz, amma bir yer ola, adamın gedəsi yeri olmaya, küçədə oturub, indi əlbəttə adi halda da kimin qapısında otursun, deyəcək, bala burada niyə oturmuşsan, ya oğrusan gəlib oturmuşsan burada, ya narkomansan, ya nəsən belə gəlib oturmuşsan burada. Həzrət Müslim də Küfənin küçələrində qalıb avara, oturmağa yeri yoxdur, ancaq bu küçələrdə gəzməlidir, daha başqa çarəsi yoxdur. Qürbət budur, qəriblik budur, amma zəlil deyildi. Dedi ki, mən Müslim ibn Əqiləm. Onda qadın dedi ki, mənim evim də sənə qurban, gözüm də sənə qurban, özüm də sənə qurban, buyur gəl evə. Sözüm orada deyil, yəni qəribliklə zillət bir deyil. Nəhayət Həzrət Müslimi tutdular, zindanı elədilər. Həzrət Müslimi gətirdilər Darul İmarəyə, bir xeyli əziyyət eləyəndən sonra baxdılar, gördülər ki, Həzrət Müslim ağlayır. Bir nəfər dedi ki, sən gəlmişdin burada hakim olasan. Əvvəlcədən nəzərdə tutmuşdun ki, sən hakim olmaq istəyirsən. O adam ki, böyük iddia elədi, onun cəzası da böyükdür. Hakim olmaq istəyəndə sən bilirdin ki, əgər tutulsam, cəzam ölümdür. Bəs niyə belə ağlayırsan? Ölümündən qorxub ağlayırsan? Dedi, yox, mən özümə görə ağlamıram, ona ağlayıram ki, mən İmam Hüseyin əleyhissalama yazmışam ki, ya Hüseyin, Küfədə 18.000 əhali sənə beyət eləyiblər, durma, gəl. O da öz ailə uşağını da götürübdür, oradan yola çıxıb gəlir. Mən ona ağlayıram ki, mənə siz namərdlik elədiniz. O Hüseyin ibn Əli əleyhissalam gəldi, ona da namərdlik eləyəcəksiniz, ona ağlayıram. Və
pillələrdən yuxarı çıxanda ki, dama çıxırdı, oradan atacaqdılar, öldürəcəkdilər. Onda dedilər ki, son sözü dedi, son vəsiyyətim də budur ki, Darül İmarədə olan qeyrətdə əgər adam varsa, onlardan xahiş edirəm, Hüseyin əleyhissalama yazsın ki, gəlməsin bu Kufiyə. Çünki Əl-Kufi layıq, Kufəlilərin vəfası yoxdur. Gəlməsin bu Kufiyə. Hələ bir rivayətdə var ki, orada dava eləyəndə qılınc dəymişdi, Həzrəti Müslümin dodaqlarını kəsmişdi. Dişləri görsənirdi. Və Darül İmarəyə gələndə dedi, su istədi. Bir kasa su gətirdilər bunun üçün. Bir kasa su gətirdilər. İçmək istəyəndə ağzından qan damdı ora, su oldu murdar, içə bilmədi. Verdi onlara, yenə bir başqasını gətirdilər. Yenə də ağzını yaxınlaşdırdı, yenə də su qan oldu, yenə içə bilmədi. Üçüncü dəfədə qan olanda Müslim bərkdən ağladı. Dedilər ki, niyə ağlayırsan? Dedi, yəqin Əli Əsğəri susuz öldürəcəksiniz, ona görə Allah mənə qismət eləmir. Çünki mən yazmışam, ya Hüseyin gəl ginən bu Kərbəlaya. Baxın, bu qəriblikdir, bu zillət deyil. Eyni izzət üçün xanım Zeynəb salamullah aleyha dedi ki, ma rəeytu illa cəmilə. Mən Kərbəlada gözəllikdən başqa bir şey görmədim. Gözəllik nə idi? Həzrəti Əli Əkbərin doğranması. Gözəllik nə idi? İmam Hüseyin əleyhissalamın doğranması. Necə mənəviyyatdır bu? Allah yolunda şəhid olanlara bu cür gözəllik kimi baxır. Həzrəti Əli Əkbər barəsində, düzdür bugün Həzrəti Müslümin məclisidir, amma Həzrəti Əli Əkbər barəsində danışırlar, deyir ki, Həzrəti Əli Əkbər meydana getdi, çox susuz idi. Həddən artıq susuz idi. Və İmam Hüseyin əleyhissalamın yanına gəldi icazə istəməyə, İmam dərhal ona icazə verdi. Bu, gedib ata minənə qədər baxdı, gördü ki, İmam Hüseyin əleyhissalam da bunun dalıyca gəlir. Atadır, cavanı gedir, ölümə gedir, bilir ki, ölümə gedir. Ona görə gördü ki, atası da gəlir. O ədəbin sahibi dördü, diyandı, dedi ki, atacan, sənə qurban, məni niyə ədəbsiz eləyirsən? Sən mənim dalımca niyə gəlirsən? Dedi, oğlum, bu yaşa qədər gəlmirsən, sənin boyuva doyunca baxmamışam. Bu zəbani haldır, ha. Sənin boyuva doyunca baxmamışam, indi baxıram sənə. Nəyə görə belə dedi? Çünki bilirsiniz, özü dedi ki, qurban olandan sonra, Əli Əkbər doğranandan sonra dedi, ilahi sənin yolunda Peyğəmbərə xəlqən, xulqən və nitqən ən yaxın olan bir dənə adamı sənin yolunda qurban verdim. Xəlqən nədir? Allah Teala Peyğəmbəri gözəl yaratmışdı. Əli Əkbər də eynən Peyğəmbərə oxşayırdı. Xulqən nədir? Yəni Peyğəmbərə ki, Allah Teala Quranda buyurur, İnnəkə lə'ala xuluqin əzim, sən böyük əxlaq sahibisən, Həzrəti Əli Əkbər də böyük əxlaq sahibidir. Və nutqən, necə ki Allah Teala Nəcm surəsində buyurur, ma yəntiqu anil hava in huvə illa vəhyu yuha. Bu özündən heç nə danışmır Peyğəmbər, nə danışırsa vəhiydir, o danışır. Əli Əkbər də heç vaxt öz sözünü danışmazdı. Eynən İslam danışardı, din danışardı, Qur'an danışardı. Elə bir dənə oğlu ölümə yola salır. Nəhayət Həzrəti Əli Əkbər mindi ata, getdi, müharibə elədi, döyüşdü, çox susuz idi, qayıtdı, gəldi, atası ilə görüşəndə dedi ki, atacan, bir içim su olsaydı, mən daha yaxşı müharibə eləyərdim. Baxdı, gördü ki, atası danışanda dili taxta kimi dəyir damağına. Ata məndən də susuzdu, bir daha özüm vurdu qoşuna, dava elədi, başına bir zərbə dəydi, gözlərin qan tutdu. Gözlərin qan tutdu, özü yerə yıxılmasın deyə əyildi atın boynuna. Həzrəti Əli Əkbərin qanı elə axırdı ki, atın da gözlərini qan doldurdu. At xeymələrə tərəf, İmam Hüseyin əleyhissalama tərəf gəlməkdən, çün gözləri görmədi, getdi düşmənə tərəf. Hər kəsin yanından keçdi, orduda hər kəsin yanından keçirdisə, hərə bir dənə qılınc vururdu. Nəhayət atdan düşdü, atdan düşəndə dedi ki, atacan məni dərk elə. İmam Hüseyin əleyhissalam gəldi, Əli Əkbərə biraz qalmış, atdan düşdü. Deyirlər, Həzrəti Əli Əkbərə yaxınlaşa bilmədi.
Dizin gəldi Əli Əkbərin yanına. Gözlərini sildi, ürəyi soyumadı. Qucaqladı, ürəyi soyumadı. Üzünü qoydu üzünə, dedi Əlican, atovu tək qoyub getdi. Baxdı, gördü ki, Həzrəti Əli Əkbəri elə doğrayıblar, oxşadırlar, bənzədirlər gülün ləçəklərinə. Ağa gördü ki, onun bədənini götürmək olmur, hələ o qədər qılınc dəyibdi. Əbasını sərdi yerə, Həzrəti Əli Əkbərin tikələrin yığdı əbanın üstünə. Dedi ki, Bəni Haşim cavanları, gəlin qardaşınızı aparın xeymələrə. Esselamu aləl Hüseyn və alə Ali ibn el-Hüseyn və alə avladil Hüseyn və alə əshabil Hüseyn. Kərbəla şəhidləri başda İlham Hüseyn Əleyhisselam olmaqla hər birlərinin ruhunu salavatla yad eləyək. Seyyid muizə elədi, onun da özünün və ailəsinin səlamətçiliyi üçün salavat zikr eləyək. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم السلام عليك يا أبا عبد الله السلام عليك يا ابن رسول الله وعلى عرضاي التي عليكم مني جميع السلام السلام على العصيان وعلي بن الحسين وعلى عباد الحسين وعلى أصحاب الحسين وعلى جد الأرقدون يا حسين olsun seferin can ve kurbanım olayım olsun seferin can ve kurbanım olayım oldum yolunda galim ve galtanım olayım gelmezsen can küfenin yoktur sefası hoş gelmedi serdar ve kalbi havası kalbi yoktur yaralı cismime dermanım olayım
Hazreti Müslüm İbn Aqil'in dilinden dinle inşallah. Babilerden başıma ezbez döküldü. Sinduk karın Yasin Geddim büküldü. Bir nize değdi sineme, sinem söküldü. Oldum küre sernizeye mihmanem oğlu ya Hüseyin. Dinler ya Hüseyin, ya Hüseyin. Öz mihmanin öldürer maderine küfe. Öz mihmanin öldürer merdane küfe. Tek olmayı ferman der ve meydane küfe. Güya ki davetsiz gelir mihmane külfe. Qəmdən olub qəlbim mənim şanəm olub. Ağlar mənim əhvalimə. Çeşme xəzanlar, xəndən qazırlar, küçədə dəvət yazanlar. Daş doldurublar damənə. Daş doldurublar damənə, xəndək qazanlar. Yoxdur bunlarda quya bizdən Qəlbim sınıbdı ya Hüseyin, qəlbim sınıbdı ya Hüseyin. Peymanelere tek yandım, alıştım qüssədən pervaneler tek. Avara kaldım kuçada, avara kaldım kuçada. Biganeler tek oldu bu dünya, Müslüme zindan. Em oğlin sinem kimi sinem kimi kalbim olur qəmdən yaralı. Düşman içinde bir kəsəm Heydər misali. Ya Ali, ya Ali. Oğlanlarından küfene düştüm aralı. Oğlanlarından küfene düştüm aralı. Oqda beterdir mühneti can. Em oğlum sen can. Ayrılma bir nehse vefani leşkerinde. Ayrılma bir
ləhzə vəfal leşkərindən çox nigaranəm. Ba şərafət əkbərindən gəlsin, gəlsin vazib ol Əli Əsğərindən. Amədədir hər tifli əmin beycan, əmoli, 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 əmoli. Kufiyə gəlmə Mevla, Kufiyə gəlmə Mevla, qanə batıb səfirin. Küfəlilər əlində öldü yaralı şirin. Başdan başa yaralı bimare bi tabibəm. Sen indi deren ya sen, ya sen, ya sen, ya sen. Leşker dağıldı baştan bir namazın üstüne. Leşker dağıldı baştan bir namazın üstüne. Gördüm özümü tenha razı niyaz üstəm oğli. Qanım damarlarımda eşqin getirdi coşa. Baş əkmədim Hüseyin can, nə vardı xuda furuşa, furuşa Hüseyin can. Kur'an aldı çəller, Kur'an aldı çəller, Kur'an'ı öldürdüler. Öz evlerinde bir kez mehmanı öldürdüler. Serdar-ı bir penaber, ey Razi Suzi sazem, tek kalmışam Emoğli. Abbas'a var niyazim, Abbas'a var niyazim. Emoğli, Emoğli. Xəndək qazıb cəmaət hər köyi rəhgüzar edə. Çarəm kəsildi qaldım, çarəm kəsildi qaldım. Avara köçələrdə sətpare penkərindən sət çeşmi qanə rəvandı. Bu şəhre bir vəfaya siz gəlməyin amandır Emoğli Hüseyin, Hüseyin. Sərbaza fərqi yoxdur, harda gedər cihada, ya Küfədə öləydim, ya deşdi Kərbəlada, Kərbəlada. Çoxlar keçirdi başdan, çoxlar keçirdi başdan. Əhrimin yolunda şükreyliyim, şükreyliyim ki başdan kestim senin yolunda ya Hüseyin, ya
müsəhərrədir xanım Zeynəb əzalsı bizi səsləyir Hüseynin Kərbəlası daha zəvvarın yox səsin sədası bugün Kərbəla viran olubdur Hüseynim öz qanına qəltan olubdur indi səsləyək ya Hüseyn ya Hüseyn ya Hüseyn çağır şahi Nəcəf gəlsin hər aya çağır şahi Nəcəf gəlsin hər aya cihad ilə açaq yol Kərbəlaya əlinin Zülfiqar dadə çalsın Hüseyn qurbanların gəlsin minaya Hüseyn qurbanları gəlsin minaya Bugün Kərbəla viran olubdur Hüseyn öz qanına qəltan olubdur qəltan olubdur Salavat Peyğəmbər Ali Peyğəmbər Ya Fatimə gəl ağla tufandı Kərbəla'dan Ya Fatimə gəl ağla tufandı Kərbəla'dan Paç qalınan Hüseynin qəltandı Kərbəla'dan Paç qalınan Hüseynin qəltandı Kərbəla'dan Ya Fatimə tufandı Kərbəla'da Ya Fatimə gəl ağla tufandı Kərbəla'da Paç qalınan Hüseynin qəltandı Kərbəla'da Paç qalınan Hüseynin qəltandı Kərbəla'da Gündüzdür həlvadan oxlar yağır nəvadan Gündüzdür həlvadan oxlar yağır nəvadan Oxlar nişani oldu gəldin Hüseynə matəm Oxlar nişani oldu gəldin Hüseynə matəm Qəşeynəyim oyanca səslər əli həmədəm Qəşeynəyim oyanca səslər əlini hərdəm Gahən deyir Xudaya tüfandı Kərbəla'da Gahən deyir Xudaya tüfandı Kərbəla'da Ya Fatimə tufandı Kərbəla'da Ya Fatimə tufandı Kərbəla'da Hüseynin qəltandı Kərbəla'da Paç qalınan Hüseynin qəltandı Kərbəla'da Hər kəs yetir Hüseynə xəncər edir həvalə Hər kəs yetir Hüseynə xəncər edir həvalə Bənzər Hüseynin indi bir yanəli qəzalə Bənzər Hüseynin indi bir yanəli qəzalə Pərpər olubdu misli gülşəndə nəmli lalə Pərpər olubdu
Qovladı gəldi Leyla, tufandı Kərbəlada. Ya Fatimə, tufandı Kərbəlada. Ya Fatimə, gəl ağla, tufandı Kərbəlada. Başqa adına Hüseynim, qəltandı Kərbəlada. Başqa adına Hüseynim, qəltandı Kərbəlada. Əzbəsliyib diyarə, pamar ol bu nəşir. Məzlum Hüseynin axır, torpaqlar oldu fərşi. Hakkın riayet ettim, dur küfyanı mehyişi. Dövrün alımlar yeksen, tufanlı Kerbela'da. Dövrün alımlar yeksen, tufanlı Kerbela'da. Ya Fatime, tufanlı Kerbela'da. Ya Fatime, gel Allah, tufanlı Kerbela'da. Başkanı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Sesler susuzlu kaldı, aramimi bu çölde. Kaldı huzine mehter, koşmahimi bu çölde. Nahet döküble yâre, başkanimi bu çölde. Ağlar bu çölde Zehra, tufandı Kerbela'da. Ağlar bu çölde Zehra, tufandı Kerbela'da. Hey seslerem yürekten, ya Fatime emandım. Hey seslerem yürekten, ya Fatime emandım. Ben baktıkça meydana, didemden çün dumandır. Ben baktıkça meydanda, didemden çün dumandır. Göz yolda itretim bir, əximden yarandır. Sesler vay Hüseyin'e, tufanlı Kerbela'da. Sesler vay Hüseyin'e, tufanlı Kerbela'da. Ya Fatime, tufanlı Kerbela'da. Ya Fatime, gel Allah, tufanlı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Göz yoldadır gayyem, sesler baba gelindi. Göz yoldadır gayyem, sesler baba gelindi. Ateşinecen gelirsen, əfimlerin telindi. Müşkülle kalmışam gel, çaresin elindi. Kanatmayır bu sehra, tufanlı Kerbela'da. Kanatmayır bu sehra, tufanlı Kerbela'da. Ya Fatime, tufanlı Kerbela'da. Ya Fatime, gel Allah, tufanlı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Vardığı yeri bu sözde, Zehre fegane gelsin. Gülzarı gemli, gülzarı gemli görçekten bağı bana gelsin. Sümmedarı sitem çek, söz yana yana gelsin. Seslip desin vaveyla, tufanlı Kerbela'da. Seslip desin vaveyla, tufanlı Kerbela'da. Ya Fatime, Allah, tufanlı Kerbela'da. Ya Fatime, gel Allah, tufanlı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Başkanına Hüseyin'im, kervandı Kerbela'da. Gelmekti bir bu qəmlə, sen bahrı qan olağa. Gelmekti bir bu qəmlə, sen bahrı qan olağa. Şeşkuşa qəbri pakə, gelmək iman olağa.
sen sesle vay ağa vay, madem Hüseyin'e sağa, sen sesle vay ağa vay, madem Hüseyin'e sağa, kanaklayırdı dağa, tufanlı Kerbela'da, kanaklayırdı dağa, tufanlı Kerbela'da, ya Fatime. Tufanlı Kerbela'da, ya Fatime Celallah, tufanlı Kerbela'da, başkanına Hüseyin'in, kazandı Kerbela'da, başkanına Hüseyin'in, kazandı Kerbela'da. Ya Hüseyin. İnşallah yerlerimizde eğleşek birazdan. Əbəl Fəzl ağadan oxuyacağım Allah'ın izniyle. Aç gözleri geldi mekam, aç gözleri geldi mekam, başı diyenlerden alan, etrafımı düşman alıp, dur razı olma tek kalan, dur razı olma tek kalan. Düşüp kollarım bedenden kardeş yarali, kalıp bugün cismin Eflistan'da yaralı. Susuz sebep heymede yol gözlür geyen, deyir Allah teşnedir babın varali. Susuz sebep, susuz sebep, susuz sebep heymede yol gözlür geyen, deyir Allah teşnedir babın varali. Elemdar Əbəl Fəz vəfadar Əbəl Fəz az bəs ki səyyad oxurum, az bəs ki səyyad oxurum, Ümmül benin esnanine, az bəs ki səyyad oxurum, Ümmül benin esnanine. Azık dizer hazık tabib, bu yareler dermanı ve, bu yareler dermanı ve, eli sılsın alva ütber ofranin, gözü çıksın gözleri vegan dolduranin. Yorulmazdın, yorulmazdın kahraman kardeş hiç zamansın. Əbəl Fəz yorulmazdın, yorulmazdın kahraman kardeş hiç zaman sen. Zəlin olsun şiirimi meydanda yoranin. Ələmdar Əbəl Fəz vəfadar Əbəl Fəz. Abbas mən demədim, nəhr gedib xeymələrə döndərəsən can Əbəl Fəz. Abbas mən demədim, nəhr gedib xeymələrə döndərəsən. Ya ki bir məhsuya bir gözü
ki qol verəsən. O xata gər çox idi, o xata gər çox idi, məşqi ataysan yerəsən. Olmasaydı su ürək bir belə çırpınmazdı. Ne kollar kesilerdi, ne benim sınmazdı. Ay kardeş Ebelfez. Ne kollar kesilerdi, ne benim sınmazdı. Abbas, ben oğluna kardeşine beni danıştım. Ebelfez, Ebelfez. Mən Hüseynəmdən icrar edə yaran qardaşınam. Növcavan oğlu öləndən dikalan qardaşınam. Ebelfez yaxasıq qeymədəllərdə qalan qardaşınam. Ebelfez dur gedək qeymələrə. Ebelfez Ebelfez, Ebelfez. Hindi deren Yasin, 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 Yasin. O yâle beni tek koyma elemdarim oyan. Beni tek koyma elemdarim oyan. Şerefim nasim oyan, güzelim nasim oyan. Şerefim nasim oyan, güzelim nasim oyan. Yolumu gözlerim alalar, sana kurban kızlarım oyan. Yolumu eğmene gözlerim alalar, sana kurban kızlarım oyan. Şerefim nasim oyan, güzelim nasim oyan. Şerefim nasim oyan, güzelim Qasim oyan. Oyan ey yâri vefadarim oyan. Oyan ey yâri vefadarim oyan. Beni tek koyma elemdarim oyan. Beni tek koyma elemdarim oyan. Şerefim nasim oyan, güzelim Qasim oyan. Şerefim Qasim oyan, güzelim Qasim oyan. Sənə mən qanamatan ayrıyərəm, sənə mən qanamatan ayrıyərəm. Sinəvim alərəm ayrıyərəm. Daş atanlardan əgər olsan əmə, daş atanlardan əgər olsan əmə, dökərəm göz yaşına.
Müjdeler esmerimi vay gününe, şerefim nasip oyan, güzelem basim oyan. Şerefim nasip oyan, güzelem basim oyan. Oyan ey yâri vefadarim oyan, Oyan ey yâri vefadarim oyan. Beni geç koyma alemdarim oyan. Beni geç koyma alemdarim oyan. şerefim nasip oyan, güzelem basim oyan. Şerefim nasip oyan, güzelem basim oyan. Seni bilmediğim kollarına dökülüp kan şeref yollarına. Seni ekber takipten soruşup ne gelip kardeşimin kollarına. Ben öpenlere gözünden öpüp, ben öpenlere gözünden öpüp, taş güzel sinevi menden sokup. Kolları kara, Edelfez, Sekbayı hara, Edelfez, Alemdar, Edelfez, Edelfez, Demirem kardeşim al gönlümü al, demirem kardeşim al gönlümü al. Demirem dur gene gel yanımda kal, deyirem düşmanı güldürme bana, deyirem düşmanı güldürme bana. Kesilen kollarımı boynuma sal, saf gözünden dökülen ana desem, saf gözünden dökülen ana desem. Ayağım heyliye gel bir yerine, şerefim nasip oyan, güzelem basim oyan. Şerefim nasip oyan, güzelem basim oyan. oyan ey yâri Vefadarim oyan, oyan ey yâri vefadarim oyan. beni tek koyma. Alemdarim oyan, beni geç koyma alemdarim oyan. Şerefim nasim oyan, Güzelem basim oyan, şerefim nasim oyan. güzele basim oyan. Yaralı başına kurban olam, yaralı başına kurban olam. Gözümü atmış ben olanım, nece sensiz gelemem eymelere, nece sensiz gelemem eymelere. Özün insaf ey ben olanım, gözüme perde çekil ben yaralı, gözüme perde çekil ben yaralı. Niye bu hale kalıpsın yaralı, niye bu hale kalıpsın yaralı. Şerefim nasip oyan, güzel Basim oyan, şerefim nasim oyan. Güzelem basim oyan. oyan ey yâri vefadarim oyan. Oyan ey yâri vefadarim oyan. Beni geç koyma alemdarim oyan. Beni geç koyma alemdarim oyan. Şerefim nasip oyan, Güzelem basim oyan. şerefim nasip oyan, güzele basim oyan. Boyama gül yüzümü göz yaşına, boyama gül yüzümü göz yaşına. Dile gel eyleme yanlarlaşına. Edelfez, kolları kara, Edelfez, Alemdar.
آسمان başına gerdiyelim, sinemin matemüdür diridelim. Asimen başına gerdiyelim, sinemin matemüdür diridelim. Ne kadar aktarırım yoktu nenem, başın üstten enemine tür gelir. Şerefim nasim oyan, gözele basim oyan. Şerefim nasim oyan, gözele basim oyan. Oyan ey yâri vefadarim oyan. Oyan ey yâri vefadarim oyan. Beni tek koyma elemdarim oyan. Beni tek koyma elemdarim oyan. Şerefim nasim oyan, gözele basim oyan. Şerefim nasim oyan, gözele basim oyan. Başın üstten eline tür gelir, başın üstten eline tür gelir. Bu mübarek ölümün varına gemi, bu mübarek ölümün varına gemi. Hoş senin halime gördün nenemi, hoş senin halime gördün nenemi. Bu mübarek ölümün varına gemi. Ya Ya Zehra, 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 ya Zeynep, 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 ya Zeynep. عجات بن الحسن صلواتك عليه وعلى آبائه في عظيم الصلاة وفي كل صلاة وليا وحافظا وقائدا وناصرا ودليلا
745 nömrəli maşın kimindir? Tez düşsün aşağı. 744 maşın sahibi. Selam veririk Peygamberin hürmetine. Selam veririk Kerbela hürmetine. İlahi selam veririk öz dergahından naümidi qaytarma günah. İlahi bizleri hakiki şiyelerden karar ver günah. İlahi bizleri hakiki İmam Hüseyin ezadarlarından karar ver günah. İlahi o kardeşlerimiz ki hapistediler, onların yollarını açık eyle günah. İlahi, ilahi bu ellerimizi öz dergahından eli boş qaytarma günah. Bismillahirrahmanirrahim. Allahümme kulli veliyken Hüccet İbn Hasan salavatüke aleyhi ve ala ودليلا وإله حتى تسكنه أرضك طوعا وتمديه فيها طويلا برحمتك يا أرحم الراحمين. صلوات الله. Allah